Mən Azərbaycanlıya Milli Bilik Yarışması Azərbaycan haqqında yeni biliklər və yeni maraqlı məlumatlarla efirdədir. Mən birinci öz cavabımın üstündə qalacağam. Sizə uğurlar arzulayıram. Çox sağ olun. Buyur. Bu qədim əzəmətli qala hansıdır? Əsasən futbolla maraqlandıram. Boş vaxtlarımda musiqiyə qulaşıram. Musiqiyə. Hansı? Əsasən Ərəb şanında. Mənim fikrimcə bu isimləşmiş sifətdir. Yəni igid sözü isimləşmiş sifətdir. Əminsiniz? Yox. Həm yox. Əmin deyilsiniz. Amma qəbul elədim cavabınızı. Hobilərim isə dövlətlərin xəritələrini toplamaq və onları çəkməkdir. Nəhayət ki, bizim yarışmamızda bir hobbisi olan iştirakçımız var. Məqsədimiz, amalımız birdir. Azərbaycanı tanımaq və tanıtmaq.